Galanews.com saytı xəbər verir ki, dünyanın təsir dairəsinə alan korona virus pandemiyası səbəbiylə minlərlə insan həyatını itirib. Bununla birlikdə virus iqtisadiyyata eləcə də insan həyatına ciddi ziyan vurur. Dünyadakı bir çox sektor pandemiya səbəbiylə çətinallar yaşayır. Bu səbəbdən Kanadadakı işsizlik fonduna müraciət edənlərin sayı 1 milyona çatıb. Eyni hesabatə görə bu ölkədə işçi qüvvəsinin 5%-nə uyğundur. Yəni hər 100 işçidən beşi bu fonda müraciət edib. Ölkə mətbuatında yer alan xəbərlərə görə belə bir sıx müraciət sonuncu dəfə 1957-ci ildə qeyd alınıb. Qeydicək ölkədə koronavirusa yoluxma hallarının ümumi sayı 3000-ə çatıb, ölənlərin sayı isə 26-ya yüksəlib.